Məşhur piyanist filmini bizə xatırladan igidimiz Əzizbəy Muradov şəhid olub. Azərbaycan xalqı onu şücaəti ilə yanaşı, işğaldan azad olunmuş torpaqlarda ifası ilə sevmişdi. O, Sabirabadda doğulub boya başa çatmışdı. 2018-ci ildə Musiqi Kollecinə daxil olub. Üçüncü kursu başlayanda 2-ci Qarabağ müharibəsi başlayıb. Könüllü şəkildə orduya qoşulub. Azərbaycan xalqı onu şücaəti ilə yanaşı, ifası ilə də sevmişdi. Daha dəqiq desək, Şuşada sahibsiz gördüyü piyanoda ifa etdiyi incə belli. Ben yoruldum, hayat. Əzizbəy Muradovdan soruşanda ki, Şuşada piyanoda ifa edəndə niyə əlcəkləri əlindən çıxartmadın? Gülümsəyərək demişdi. Əllərim üşüyür. Bədən sonra Daxili İşlər Nazirinin Çevik alayında fəaliyyətini davam etdirmişdi. 2023-cü ildə Qarabağda lokal xarakter antiterror əməliyyatı zamanında şücaət göstərmişdi. Amma yaralanmışdı. Yaralanandan sonra cəmi 15 gün yaşayıb. 15 gündən sonra igidimiz ən ali zirvə olan şəhidli zirvəsinə ucalıb. İndi ondan geriyə qalan şücaətinə yanaşı ifa etdiyi mahnılardır. Ruhun şad olsun.